Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu arenlərdir. Lakin mövzuya giriş etmeden önce vacib bir məlumatı diqqətinizə çatdırım ki, əslində biz arenlərlə tanış olmuruq. Bəli, əslində orta məktəb kimya kursunda bizim tanış olduğumuz birləşmələr benzol və onun homologlarıdır. Yəni bu birləşmələr düzdür arenlərin tərkibinə daxildir, lakin mövzunun başlığına arenlər qoymaq o deməkdir ki, bilirsiniz ki, arenlər aromatik birləşmələrin beynəxa adıdır və bu o demək olur ki, siz bütün aromatik birləşmələrlə tanış olmalısınız. Lakin belə bir şey yoxdur, çünki aromatik birləşmələrin özləri də karbohidrogen olub-olmay bilərlər və karbohidrogen olandan sonra belə onlar benzolun homologu olub-olmaya bilərlər. Məsələn, indi biz öyrənəcək ki, Benzol halqəsinə əgər 2 qat və ya 3 qat rabitəli zəncirlər birləşsə, onlar benzolun homologu sayılmır və həmin düsturu, yəni CnHm-6 düsturunu ödəmir. Ona görə də sadəlik üçün başdan qeyd eləyək ki, biz əslində arenləri deyil, aromatik karbohidrogenləri də deyil, benzolun homologlarını öyrənirik. Lakin mövzunun adı təbii ki, arenlərdir və arenlər videosunun birinci hissəsi üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə biz benzolla tanış olmalıyıq, çünki bizim bütün reaksiyalarımız, bütün quruluşlarımız benzolla dolaysı ilə bağlıdır. İlk öncə qeyd eləyək ki, benzol Michael Faraday tərəfindən kəşf olunub, onun quruluşunu isə Kekulé 1865-ci ildə Kikuli izah eləyir. Benzol halqəsinin quruluşunu ətraflı şəkildə nəzərdən keçirək. Burada yuxarıda gördüyünüz formul Kekulénin benzol üçün təklif etdiyi formul idi, bu gördüyünüz formul. Benzolun kekule formulunda benzol molekulunda ikiqat və təkqat rabitələr ayrıd edilirdi, lakin qeyd olunurdu ki, burada ikiqat və təkqat rabitələr bir-birinə keçir. Yəni ani olaraq onlar bir-birilə növbələşirlər və bu hadisə asilyasiya kimi də başa düşülə bilər, yəni rabitələrin bir-birinə əvəz etməsi. Bu şəkildə ki, kükloformulu düzgündür. Lakin orada təkqat və birqat rabitələrin olduğunu düşünmək təbii ki səhv olur, çünki benzol ikiqat rabitəli birləşmələrin xüsusiyyətlərini göstərmir. Məsələn, bromlu su ilə reaksiya daxil olmur və ya həmin rabitələrin açılması hesabına birləşmə reaksiyalarına daxil olmağa meylli olmur və tam tərsində benzolda biz əvəzetmə reaksiyalarını daha çox müşahidə edirik. Və bu səbəblərdən benzolun kükloformulu benzolu düzgün əks etdirmir. Müasir təsəvvürlərə görə isə bizim benzolumuz məhz bu şəkildə təsvir olunmalıdır. Yəni bir altıbucaqlı və onun daxilinə çəkilmiş bir hələqə şəklində. Burada daxildəki hələqəni xüsusi ilə vurğulamaq lazımdır. Bu hələqə nəyi göstərir? Bu hälqa əslində benzolun 6 karbon atomunu əhatə edən vahid bir P sistemə işarə edir. Bu vahid P sistem əslində bir rabitə hesab olunur. Yəni 6 P elektronundan əmələ gəlmiş bir rabitə kimi. Məsələn, indi biz rabitələrin sayını hesablayarkən siz görəcəksiniz ki, bu P sistemin özü bir vahid rabitə kimi qəbul olunur və o şəkildə hesablamalarla cəlb olunur. Və burada biz bu formulda 2 vacib məqam görürük. Birincisi, atomların komplanar yerləşməsini. Komplanar yerləşmə nə deməkdir? Yəni əgər karbon atomları və hidrogen atomları eyni bir müstəvi üzərində yerləşirlərsə, bu zaman molekul komplanar sayılır. Və aromatikliyin şərtlərindən biri də molekulun komplanarlığıdır. Ona görə də benzol həqiqətən də aromatik bir karbohidrogendir. Aromatikliyin şərtləri haqqında bu videoda danışmağa fikrim yoxdur, lakin əgər arzu etsəniz, maraqlansanız, müəllimlərimiz üçün aromatikliyin şərtləri haqqında da əlavə bir video çək hazırlaya bilərəm. Burda isə biz 120 dərəcəlik bir bucaq görürük. Həmin 120 dərəcəlik bucaq ona işarə eləyir ki, burada karbon atomları arasında hibridləşmənin növü sp2-dir. Sp2 hibridləşmə SP2 olduğu üçün niyə burada bir p elektronunun artıq qaldığını və vahid p sisteminin necə əmələ gətirdiyini də izah eləmək olar. Dirik CSp2 hibridləşmə zamanı 3 ədəd CSp2 hibrid orbitalı əmələ gəlir. Onlardan biri hidrogenlə rabitənin yaranmasına, qalan ikisi isə qonşu karbonlarla siqma rabitənin yaranması üçün sərf olunur. Bir ədəd p orbitalısa hibridləşmədə iştirak etmir. Baxın, burada gördüyünüz kimi müstəfinin yuxarısından və aşağısından bir-birlərini örtməyə tam şəkildə hazır vəziyyətə gəlirlər. Və bu 6 ədəd p orbitalı bir-birinin müstəfinin üstündə və altında örterək gördüyünüz həmin bu p sistemi əmələ gətirir. Və bu p sistemi də biz yenə deyirəm altıbucaqlının daxilinə çəkdiyimiz məs bu halqa şəklində təsvir eləyirik. Düşünürəm ki, benzolun quruluşunu ətraflı izah etdik və bir məqam qaldı, onu da qeyd edeyim. Biz qeyd etdik ki, burada ikikat və təkikat rabitələri ola bilməz. Niyə? Çünki kimyavi xassələrdə özünü doğrultdunlar. Əslında biz molekulun quruluşunu analiz etdiyimiz zaman da görürük ki, burada biz ikikat və təkikat rabitələrinə uyğun rabitə uzunluqları yox. Tək bir rabitə uzunluğu müəyyən edirik və bu rabitə uzunluğu nə 2 qət rabitənin qiymətinə uyğun gəlir, nə də 1 qət rabitə üçün qəbul olunmuş uzunluq qiymətinə uyğun gəlmir. Bizim kitablarda 139, burada isə 144, 140 daha doğrusu pikometr yazılıdır. Yəni o 1 pikometrə görə məncə elə də bir mübahisə yaratmaq lazım deyil. Əslində bizim kitablarda 139 pikometr qəbul olunur. Burda gördüyünüz kimi biz benzol haqqında, daha doğrusu benzolun homologları haqqında məlumat vermişik. Ümumi formula CH16 qeyd elədik ki, bu formul benzol üçün doğrudur. Kondensləşmiş nüvəli aromatik karbohidrogenlər üçün doğru deyil. Yan zəncirində doymamış ə, radikal olan karbohidrogenlər üçün də, aromatik karbohidrogenlər üçün də doğru deyil. Bu formul yalnız benzol və onun homologları, yəni yan zənciri də doymuş olan aromatik karbohidrogenlər üçün doğru olur. Ən sadə nümunələri C6H6, yəni benzoldur. Burada gördüyünüz bütün formullar benzola məxsusdur. Atomların ümumi sayı 3n - 6-dır. Niyə? Çünki n sayda karbon, 2n - 6 sayda da hidrogen toplanılır və 3n - 6 alınır. Sigma abditlərinin sayı molekul halqalı quruluşda olduğu üçün elə atomların ümumi sayına bərabər olur. Rabitelerin ümumi sayında ise hemen say bir vahit azalır. Niye azalır? Çünkü biz az önce gayret ki bu pi sistem bir rabite olarak kabul edilir ve bu say 3m-6'ya alave olunur. Yani 3m-6 üstü gel 1 neticede 3m-5 ifadesi alınır. Hibrit orbitalların sayına geldiğimiz zaman ise 4m-6 görürük. niye 4d - 6? Çünkü karbonun 4 adet hibrit orbitalı olmalıydı. Alkanlardaki kimi 4n olmalıydı. Lakin 6 orbital hibritleşmede iştirak etmeyib, fikir verisizsə onlar çıxılır. Burdakı pi sistemə məmrə gətirən orbitallardan söhbət gedir və nəticədə 4n - 6 ifadəsi alınır. Qeyri hibrit orbitalların sayına gəldiyimiz zamansa 2n yazılışını görə bilərik. Qeyri hibrit orbitallar əvvəla qeyd edək ki, hardadır? Hidrogenin orbitalları S orbitalları olduğu üçün qeyri hibridlər, yəni 2n - 6 ifadəsi buradan gəlir. Həmin 2n - 6 ifadəsinin üzərinə də burdayıq. 2n - 6 ifadəsinin üzərinə də hibridləşmədə iştirak etməmiş P orbitalları gəlirik və 2n - 6 + 6 nəticədə 2n ifadəsi alınır. Polar rabitələrin sayı isə 2n - 6-dır. Bu aydin məsələdir çünki hidrogenlərin sayı qədər olur və hidrogenlərin də sayı düsturdə 2n - 6 qəbul olunub. Qeyripolar rabitələrin sayı isə n + 1-dir. Qeyripolar rabitələrin sayı niyə n + 1 olur? Bunu da izah eləyək. Baxın dedik ki, həlqəli quruluşu olduğu üçün karbonların sayı qədər olmalıdı. Yəni n burada olmalıdı. Lakin burada bir addətdə pi sistem var və pi sistemdə bir rabitə olduğu üçün, vahid bir rabitə olduğu üçün o da bu sayın üzərinə gəlinir və nəticədə n+1 ifadəsi alınır. Sigma rabitə əmələ gətirən orbitalların ümumi sayı isə 6n-12-dir. Bu hardan gəlir? Sigma rabitə əmələ gətirən orbitalların sayı dediyimiz zaman burada qeyd olunmalıdır ki, baxın bu 2n-6, yəni hidrogenin orbitalları hamısı sigma rabitə əmələ gətirirlər. Bu sayı buradan toplanılır. Bura və nəhayət karbonun da 4n gəlir. Nəhayət burada 6n perpa olunur. 6n - 6 niyə 6n - 12 olur? Çünki sigma rabitələrinə mürəgəlməsində iştirak edən orbitallar dedikdə, p sisteminin mürəgəlməsində iştirak etmiş bu 6 orbital bu saydan çıxılmalıdır. Yəni dolayısıyla 6n - 6 ifadəsindən bu 6 orbital da çıxdığınız zaman nəticədə 6n - 12 ifadəsi alınmış olur. İndisə gəlin arenlərianı yəni aromatik birləşmələri təsvir eləyək və məsələni geniş müstəfidə nəzərdən keçirək. Əslində aromatik birləşmələr birnüvəli və çoxnüvəli olurlar. Birnüvəli aromatik birləşmə dedikdə molekulunda bir ədəd benzol həlqəsi saxlayan birləşmələr başa düşülür. Və burada çoxnüvəli aromatik birləşmələr isə iki yerə bölünür kondensləşmiş çoxnüvəli aromatik birləşmələr, yəni benzol nüvələri bir-birinə toxunan, bir növ belə də başa düşə bilərsiz. Bunu məsələn naftalində belədir. Bir çoxlarında fenantren, antrasen vəsait birləşmələrdə də bu cür formullardır. Yəni nüvələrin sayı artabilər təbii ki və kondensləşməmiş nüvələri də isə nüvələr bir-birindən ayrı olur. Yəni nüvələr arasında sigma rabitələri, yəni təşkilatçı sigma rabitələri ola bilər və ya CH2 qrupları yerləşə bilər. Yəni bununla da bir nüvəli və çoxnüvəli arenlər fərqləndirilir. Mən isə burada belə bir sxem göstərmək istəyirəm. Bu sxem təbii ki, ingilis dilindədir, lakin bizə lazım olan məqam başa düşəcəyimiz dildədir. Baxın bu hissə. Fikir verirsinizsə, burada aromatik birləşmələr siklik birdə hətciklik ola bilərdilər. Baxın, bu hissə atsiklikdir, bu hissə tsiklikdir. Siz fikir verirsinizsə, aromatik birləşmələr atsiklik hissədə yoxdur. Yəni aromatikliyin şərtlərindən biri biz demişdik ki, zəncirin halqa şəklində olmasıdır. Yəni molekulun halqasının olmasıdır. Hətta həmin halqanın komplanar olmasıdır. Buna görə də bilməlisiniz ki, aromatik birləşmələrin hamısı halqalı quruluşdadır. Və burada aromatik birləşmələr karbottsiklik və heterotsiklik ola bilərlər. Fikir verirsinizsə, burada aromatiklik hem molekülü yalnız karbon atomlarından ibaret olan zincirler için mevcuttu hem de molekülünde diğer atomlar olan mesela azot Və ya başqa atomlar yerləşən zəncirlər çündə doğrudur. Və ona görə də indi aydınlaşdırırsınızmı niyə biz əslində aromatik karbohidrogenləri öyrənirik? Çünki biz bax burdayıq. Yəni aromatik karbohidrogenlər. Zəncirində yalnız karbon və hidrogen atomları olan aromatik birləşmələri öyrənirik. Və burada zəncirində başqa atomlar olan aromatik birləşmələr də var, ancaq ki biz bunu öyrənmirik. Bizim öyrəndiyimiz isə məhz budur. Və bunun da yenə də ayrılan bir çox alt kateqoriyaları var. Biz ə, burada öyrənirik benzol və onun homologlarını. Yəni CnH2n-6 ümumi formuluna cavab verən homologlar sırasını öyrənirik. Məncə indi məsələ sizə daha aydın oldu. İndi isə gəlin arenlərin adlandırılması ilə başlayaq. Arenlər üçün beynəxaq adlandırma, sistemli adlandırma, bir də tarixi triviyal adlandırma mövcuddur. Beynəxaq adlandırma qaydasına görə zəncir mütləq nömrələnir. Əgər zəncirdə birdən çox radikal varsa bu nömrələnmə bizim sikloalkanlar üçün öyrəndiyimiz qaydada aparılır. Elə nömrələyirsiniz ki, 2-ci və 3-cü nömrələr tez gəlsin və ya nömrələrin cəmi kiçik olsun. Məsələn, burada baxaq buna. Burada bu tərəfdən nömrələsəydiniz 1 2 3 4 5-ə gəlib düşürdü. Bu tərəfdən 3-ə düşürdüyə nömrələnmə bu tərəfdən aparılır və nəhayət Nömrələnmə aparıldıqdan sonra radikalların yerləri və adları göstərilir və nəhayət sonda benzol sözü istifadə olunur. Məsələn, metil, e, burada 1-metil, 4-etilbenzol və ya 1-metil, e, daha doğrusu 1,3-dimetil, 2-metildil 1,3-dimetilbenzol. Burada isə baxaq görək 1,3-dimetil-4-etilbenzol. Bu şəkildə adlandırma aparılır. Digərlərini siz özünüz adlandıra bilərsiniz. Semeralli adlandırmaya gəldiyimiz zaman isə biz orto, meta və para adlarından istifadə edirik. Burada əgər eyni radikallar zəncirdə qonşudlarsa, bu zaman birleşmənin adı orto olur. Baxın bu birleşmə görürsüz sizə mən Mausla əhəti aldığım birleşmə orto bir birleşmədir. Çünki radikallar qonşudular. Və meta bir birləşmədə isə, məsələn, bu yuxarıdakı birləşmə metadır. Radikallar arasında bir ədəd karbon atomu boş qalır. Yəni qonşu olmurlar. Bu isə meta birləşmədir. Bir də para birləşmə var. Məsələn, bu birləşmə para birləşmədir. Çünki atomların biri, belə deyək, həlqənin tam bir tərəfində yerləşir, digəri isə həlqənin tam digər tərəfində yerləşir. Bu isə bir para birləşmədir. Adlandırmaya gəldiyimiz zaman isə eyni radikallar varsa deyirik ki, məsələn, orto dimetil benzol, meta dimetil benzol yukarıdaki üçün ve para dimetil benzol. Bununla da orto meta para sözlerinden istifade ederek semerali adlandırma teşkil olunur. Ve tabi ki bundan başka aromatik birleşmelerin hem de tarihen verilmiş trivial adlar var. Bu adları siz burada görürsünüz. Mesela izopropil benzola kumol deyirik burada mezitlerini görebilirsiniz. Mezitlen de yeri gelmişken anlandırsanız nümreləyəcəksiniz buradan. 1 2 3 4 5. Deməli qeyd ki 1 3,5-trimetilbenzol olaraq mənaqa adını verəcəksiniz. Bu da mezidrendi. Sonra burada toluolu görə bilərsiniz. Sonra burada metaksilolu görə bilərsiniz. Bu arada xilollar da yenə də orto, meta və para ola bilər. Məsələn burada para xilolu görürsüz. Metaksilol da buradadır. Bu gördüyünüzsə adını mən burada verməmişəm. Bu isə təbii ki orto xiloldu. Arenlərin adlandırılması, eee, ilkin nümayəndələr üçün elə də qeliz deyil və düşünürəm ki, siz bu adlandırmanı başa düşdünüz. Əgər problem olsa, rəy bölməsində müzakirə edə bilərsiz, təbii ki, hər zaman. İndisə biz aromatik radikallardan danışırıq. Düzdür, orta məktəbdə bu o qədər də dərindən nəzərdən keçirilmir, amma hər halda mən, eee, vacib olan aromatik radikalları burada yerləşdirmişəm. Fenil görürsüz. Əgər fenil deyilsə, yəni, eee, radikal Yan şakede ise bu zaman benzil olur burada fikir verir Ortofenil, orto fenil, fikir verir meta e, orto metil fenil daha doğrusu meta e, metil fenil ve para metil fenil yani bu da şakede başka bir radikal olduqda radikala verilen adlardı ve benzal radikalını görürsünüz. burada benzo radikalını görürsüz. Benzidril radikallarını da görürsüz. Bu aşağıdakı 3 radikal siz ümumiyyətlə görməyəcəksiniz orta məktəb üçün. Yuxarıdakı radikalları müəyyən yerlərdə görəcəksiniz. Ona görə yuxarıdakilərə diqqətlə baxmağınızı məsləhət görürəm. İndi isə arenlərdə izomerliklə davam eləyirik. Arenlərdə izomerlik hansı səbəbdən yaranır? Əvvəl onu qeyd edək. Həلقədəki radikalların sayına görə yaranır. Radikalların quruluşuna görə, bir də radikalların qarşıqlı vəziyyətinə görə izomerlik yaranır. Aromatik birləşmələrdə. Baxın, burada gördüyünüz həلقədəki radikalların sayına görədir. Məsələn, burada həلقədə 2 radikal var. Biri yuxarı, biri aşağı birləşib, biri 1-ə, biri 4-ə. Burada isə radikalların sayı artıb. Bunlar niyə izomer idilər? Çünki karbon və hidrogen sayını saydığınız zaman görürsüz ki, eyni gəlirlər və təbii ki, buna görə də bunlar bir-birlərinin izomerləri hesab olunur. Və burada hələkdəki radikalın quruluşuna görə yaranan bir izomerlik görürük. Burada hələkdəki radikal düzdür, burada isə radikal şaxəllidir və yenə də karbon hidrogen sayları və dolayısıyla kütlələri bərabər olduğu üçün onlar bir-birlərinin izomerləri hesab olunurlar. Növbəti izomerimiz isə gördüyünüz kimi radikalların qarşıqlı yerləşməsinə görədir. Yəni radikallar zəncirdə, daha doğrusu hələqdə başqa-başqa hidrogenləri əvəz edib yerləşirlər və onun gördüyü bir izomərli forması da buradan yaranır. Burada bizim bir əlavə qeydimiz olmalı idi, məali. Həلقəsində 1 5 və 6 eyni radikal birləşən arenlərdə izomerlik mövcud olmur. Bu nə deməkdir? Əgər sizin halqənizdə cəmi bir radikal varsa, o radikalı hansı karbon atomuna birləşdirirsiniz, birləşdirin, bir fərq meydana çıxmır. Yəni karbon atomları fəza və ə, belə deyək, elektron baxımından eyni hüquqlu olduqlarından, orada həmin radikalın hansı karbona birləşməyinin bir əhəmiyyəti yoxdur, yəni izomerlik yaratmır. Düşünə biləsiniz ki, burada, məsələn, bu formulda bu diğer CH3'ler olmasaydı, deyse bu CH3 olsaydı burada izomerlik yaranmayacaktı. Veya 5-6 radikal olanda da eyni vaziyette. Mesela burada da radikal olsaydı veya birinde radikal olmasaydı, kalanlarında olsaydı yine de izomerlik yaranmırdı. Çünkü izomerlik yaratmak için bilirsiniz ki molekülde bir fark olmalıdır. Yani kuruluş eyni olabilir, quluşda da dorsa fərqli ola bilər. Kütlə eyni olsa da hansısa bir fərq axtarmalıyıq. Və bu fərqi də o izovlər təmin edə bilmirlər. Ona görə onlarda izomerlik yaranmır. Beləliklə videomuz başa çatdı. Bəyənməyi yaddan çıxarmayın. Çünki siz bu videonu bəyənirsinizsə, bu videoya ehtiyacı olan digər şəxslərə də YouTube bu videonu məsləhət görür və Faydalandığınız məlumatı paylaşmağın ən yaxşı yolu YouTube-da videoları bəyənməkdir. Ona görə bəyənməyi yaddan çıxarmayın. Paylaşmaq istəyə görə kiminləsə paylaşa bilərsiz, daha xüsusi olaraq öz işinizdir. Quizimi yaddan çıxartmayın. Açıklama bölməsində link var. Həmin linkdən daxil olub quizinizi işləyin. Nəticəniz 80%-dan aşağıdırsa, qayıdın video dərsinizə bir də nəzərdən keçirin. Rəy bölməsi sizin mənimlə əlaqə saxlamağınız üçün ən yaxşı vasitədir istəkləriniz, arzularınız və suallarınız üçün orada rəy bölməsindən istifadə edə bilərsiniz. Beləliklə diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşənə qədər deyirəm. Hələlik.